Gözleyip gizleyip zaman sırrını, değişip dünyanın işi amalı. Deyesem yetişir kıyamet günü, vətsiz külək əsir Xocalı. Sert geldi fevralın 26-sı, alqana qərq oldu bulaqlarda su. Qəfildən quruldu bir yurdun yası, bir kəsə çatmadı səsim Xocalı. Od yağdı, el düşdü küyə təşvişə, nalələr, fəryadlar bürəndi əşə. Allah da baxmadı bu haqsız işə, titredik biz əzim-əzim Xocalı. Əzəldən əl atıb böhtana şərə, çaqqallar toplaşıb güc gəlir şirə. Matəmə büründü yerdə birdən birə, ötüşdü bir qəbli Nəsim Xocalı.